Hər gün belədir. Millət bu vəziyyətdədir. Millət hər gün bu vəziyyətdədir. Bax, toza bax, toza bax, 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 tozsuz bizim gücümüz olmasın. Biz öyrəşmişik ki, toz olmasa, biz de nəfəsimizdə çatmamalıyız. Toz yoxuz, zülümü öyrəşmişik. Nəfəsimizdə çatmamalıyız. Hayır, bu zülümü öyrəşmişik. Yadır ola. Tamam, gəl. Uzaqdan çəkirəm bunu, baxırsan, ha. Elə bir ki, buğana, belə ki, cəhənnəm oldudur, nədir? Bu halda burada bir dənə xəstə aparalar. Məhv oldudur, öyle burada keçir falan. Bəzi də canı dincələcək, ilə nəfədə görəcək yolda. Bir işte, heç bir yaşamağa ehtiyac olmuyor. Heç ne belə yol görəcək, ne bir şey. Bir az var o yolda. Bir az var, bir az var, bir az var, bir az var. Girmiş yol. Arka onu, bir az var, o bir kasın girmiş içeri. Bir az var, en azı. Bir çekim o bəcədi, belə yol tərbiyyəcək. Qabaq görsən belə. Ha, belə kamazlar yerdə bu gün var da bir yol. Şalvanlı, şalvanlı. Ağır tonajlı maşınlar. Balaca maşın üçün çatmaz bu. Yenə bura yaxşı bir yer. Qardaş, yaxşı. Qabaqda bir dənə yer var. Biraz arsa, bir kilometr, bir yarım kilometr. Lan ora bu şey də maşın basır orada. Bütün kazılmalıdır, təmizlənməlidir, bura daş dökülməlidir, sonra asfalt olmalıdır. Bu sizinlə yalandan asfalt olsun, xeyir yoxdur, yenə takılacaq. Bu ancaq o kazılmalıdır, çıxarılmalıdır, atılmalıdır, bu mənə